müstəntiq oradan qışqır üstümə, barmağını uzatma, biri deyir, belə eləmə. Deyirəm, mən erməni deyiləm, ya kişi. Mənim nəslimin sayəsində sən otursan, nə orada? Qanları ilə müstəqillik əldə ediblər. Ağdam rayonu Şotlandlı kənd sakini Dünyamaliyev Vasif Adiloğlu özünü yandırıb. O maşından prezidentin şəhid ailələrinə verdiyi bir dəfəlik 11 min manat müavinətin və özünün illərlə yığdığı 16 min manat pulun polislər tərəfindən götürüldüyünü bildirir. Məsələ ilə bağlı dəfələrlə müraciət etsə də hələ də 27 min manat pulu ona qaytarılmır. Buna görə də o son çarəni özünü yandırmaqda görüb. Mən burdan ünvanlanan Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənablarına sizdən xahiş edirəm, cənab prezident, mən özümü yandırmışam. Şəhid övladıyam. Azərbaycanda ən çox şəhidi biz vermişik. Şəhər qayısının 459 nömrəli patrul maşını mənim maşından 27 min manatı götürüb və pulumu vermir. Oradan ora yuvadırlar, buradan bura yuvadırlar. Uje can verirəm. Himayəmdə 2 dənə az yaşlı anasız yetim uşaq var. Məni qayının generalı Ramiz Zeynalov da aldatdı. Mən özümü düz Ramiz Zeynalovun qarşısında yandırmışam. Məni Ramiz Zeynalov şəxsən özü keçirib. Mənə söz verdi yalandan. Yalandan söz verdi ki, orada yazıb sözdə ürək sözlərim vardı. Yazıb onları vermişdim hamısını Ramiz Zeynalovun özünə. Dedi ki, sən narahat olma. Heç kim şəhid övladının, atasının qəbrini erməni təftələyən bir sınıq böyüyən övladın pulun yeyə bilməz. Qeyd edək ki, bir neçə gün öncə şəhid övladı kanalımıza bu haqda müraciət edib və özünü yandıracağını bildirib. Əgər sağ qalmasam, prezidentin köməyi ilə mənim haqqım övladlarıma ödənilsin, deyə o qeyd edib. Mən şəhid övladıyam, özüm Qarabağ əlliyəm. Piyolus Azərbaycanda ən çox şəhid vermiş biz nəsilik. Deməli, oktyabrın 1-dən 2-sinə keçən gecə şəhər qayları mənsiz mənim maşınımı elə bil aparıblar ştrafına oya, mənsiz. Aparıblar, zor tətbiq ediblər. Piyolus maşınımda ölkə rəhbərinin verdiyi şəhid ailəsi kimi bir dəfəlik ödəmə 11 min, bir də neçə ildir analı, balalı, üzr istəyirəm, yoldaşım da dünyasını dəyişib, 2 yetim uşaq var. Elə bir o 16 mində biz neçə illərdir yığırdıq, neçə illərdir. Onu qaylar götürüblər, indi boyunlarına almırlar. Mən dəfələrlə də Qoradiyyələ gedirəm, təziklər, təhqirlər, ora, bura filan qaylar tərəfindən. Sizdən bir xahişim var, mən sizə məlumat verirəm, siz haqqı tələb eləyən insanlarsınız, haqq tərəfdarısınız. Mən özümü prezident aparatının qabağında yandıracam, bunu canlandırmağını sizdən xahiş eləyirəm. Mən yanandan sonra onlar ölərəm, onlar yarım yanar qalaram, cənab prezidentimiz mənim haqqım balalarımı ödənilsin. Reyk etdirər. Qoradildə bir təzik, yığılırlar bir sürü qay üstümə, görmüşük, işi bir müstəntiq aparar. Məsəl üçün, onları yığar, ora şikayətini yığar, bir-bir üzdəşdəmə gedər. Ərə bir müstəntiq oradan qışqır üstümə, barmağını uzatma, biri deyir, belə eləmə. Deyirəm, mən erməni deyiləm, ya kişi. Mənim nəslimin sayəsində sən otursan, nə orada? Qanları ilə müstəqillik əldə ediblər. Biri deyirsən, bizə batan mərsən. Nə bilim, çox təziklər. Ma öyüt verir ki, bunun yolu budur. Deyir, mən də biləm ki, götürüblər. Bu birinci hadisə deyil. Deyir, amma ki, götürüblər cinayət işi açıldı. Bə buna cinayət işi açılmalıdır. Pul alınıb verilməlidir. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə səslənib və bu məsələnin həll olunmasını xahiş edib. Cənab prezident, ölüm ayağındayım. Bax, qılçalarımı da itirmişəm. 2-3 günə qılçalarımı da kəsəcəklər. 2 dənə yetim balam var üstümdə himayəmdə. Sizdən xahiş edirəm, mənə kömək eləyin. Qayının generalı Ramiz Zeynalov gəlsin balinçədən mənim halıma baxsın. Bəs müharibə şəraitində yaşayan bir respublikayıq. Adam şəhidin balasını bu günə qoyar.